Cenevrədə BMT-nin 9 əməkdaşında COVID-19 virusunun aşkarlanması təsdiqlənib. Qalanyuskom saytı xəbər verir ki, bu barədə təşkilatın Cenevrə qərargahının rəsmi nümayəndəsi Aleksandra Velucci xəbər verib. Velucci'nin sözlərinə görə söhbət BMT-nin Ticarət və İnkişaf üzrə konfransı, BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı, həmçinin Millətlər Sarayında yerləşən Cenevrə baş qərargahının əməkdaşlarından gedir. Nümayəndə həmçinin BMT-nin İsveçrə hökuməti və Ümumdünya Səhiyyə Təşkilatı ilə koronavirusun qarşısının alınması və hazırlıq tədbirlərinə dair sıx əməkdaşlıq etdiyini bildirib.